Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ve salatu vesselamu ala eşrefil enbiya ve'l murselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Kalp ameller silsilesinden bugünkü mevzu inşallah sabır hakkında olacak. Gerçekten sabır en büdüremeyen bir attır. Ve mahzum olmayan, yani mağlup olmayan bir koşundur, askerdir. Dağıdılmayan bir qaladır. Və onunla zəfər və qələbə yanaşıdır. Çünki yardım, zəfər səbirlə bərabərdir. Həqiqətən səbir nicat, qurtuluş yoludur. Həm dünyada və həmçinə axirətdə. Və sabr zədul mücahid. Səbir mücahidin azüqəsidir. Yardım gecikdiyi zaman, yubandığı zaman. Və dəvətçinin azüqəsidir. Dəvətinə icabət yubandığı zaman. Və həmçinin elm qürbətdə olduğu zaman alimin azüqəsidir. Ümumiyyətlə, səbir həm böyük insanın, həm balacanın azüqəsidir. Səbirlə insanlar qorunur və ona sığınır və onunla yola düşürlər. Və səbir nədir, onun növləri nədir, səmərələri və necə ona çıta bilərik və bu yolda olan maniyələr. Yəni, bu mövzudan inşallah buna toxunulacaqdır. Və birinci, səbrin tərifi, lüğəvi mənası həbs etmək deməkdir. Həbs etmək. Allah-u Teala Kəhf surəsi 28-ci ayda buyurur. وَاصْبِرْ نَفْسَكَ مَعَ الَّذِينَ يَدْعُونَ رَبَّهُمْ بِالْغَدَاتِ وَالْعَشِيِّ يُرِيدُونَ وَجْهَهُ. Sən nəfsini, özünü səhər axşam Rəbbinə dua edən kimsələrlə səbirli saxla Rəbbinin rizasını qazanmaq üçün. Rəbbinin rizasını qazanmaq üçün səhər axşam Rəbbinə dua edərək yalvaran kimsələrlə həbs et, nəfsini həbs et. Deməli, lüğəvi mənası həbs etməkdir. İstilahi mənası isə həbsün nəfsi ən məhabbihə və kəffihə ən həvahə. Nəfsin sevdiyi şeylərdən həbs etməsi və həmçinin nəfsi istəklərdən qorumasıdır. Əv həbsün nəfs ələ fi'li şeyin əradəhullah və yaxud da Allah Teala'nın istədiyi işlərin üzərində nəfsi həbs etmək və qadağan etdiyi şeylərdən isə həbs etməsidir. Yəni, saxlaması. Yəni, bir var əməllərin üzərində həbs etmək, yəni davamlı olmaq deməkdir. Və qadağalardan həbs etmək isə ona getməmək, ondan uzaq olmaq deməkdir. Buna görə müsibətdə səbirli olana sabir deyilir. Sabir. Nəyə görə? Çünki o insan özündən çıxmaqdan nəfsini saxlamışdır. Və həmçinin Ramazan ayı səbir ayı adlanır. Çünki müsəlmanlar özlərini, nəfslərini yemək yeməkdən, İçməkdən və şəhvətlərdən həbs edirlər. Bundan sonra səbrin mərtəbələri. Səbrin mərtəbələri bir deyildir. Onun mərtəbələri vardır. Və bəzi tilkə mərtəbələri əfzal minəl bəzi əxər və onlardan bəzi digərindən daha əfzəldir. Fəs-səbr alə taətillə ələ mənzilətə minəs-səbr ənil məasi. Yəni, insanın itaətlərdə səbr etməsi, haramlara qarşı səbr etməsindən daha əfzəldir. Lənnə cinsə fi'l vacibət ələ dərəcətən indəllə min cinsi tərkil muharramət. Çünki Allah qatında vaciblərin yerinə yetirilməsinin növü, növ olaraq vaciblərin yerinə yetirilməsi haramların tərk edilməsindən daha əfzəldir dərəcə baxımından. Və sabr ənil məasi ələ mənzilətə minəs sabr ələ əqdəril müəlimə. Və həmçinin bundan sonra ikinci dərəcədə gəlir günahlara qarşı, asiliklərə qarşı səbr etmək, acı qədərlərə qarşı səbr etməkdən daha əfsəldir. Ləənnə səbr əl-vacibi və səbr ələtərkil haram əməliyi ixtiyar. Niyə görə? Bunlar daha əfsəldir. Nə üçün? İbadətdə səbir, haramlara qarşı səbir, müsibətdə səbr etməkdən daha əfsəldir. Ona görə ki,
ibadətdə səbir və həmçin haramları tərk etməkdə insanın səbirli olması, bunların ikisi də ixtiyari əməl sayılır. Yəni, insanın öz seçimi ilə etdiyi əməllər sayılır. Seçimi ilə edir və seçimi ilə tərk edir. Və o ki, qaldı müsibət, artıq müsibətdə insan artıq düşmüşdür, onun heç bir çarəsi yoxdur. Lidəlikə kənə sabr aliyə. Ən zəl dərəcətə minə sabri alə taatillahi və ən masiyyətihi. Və buna görə də insanın müsibətdə səbr etməsi ibadətdə və asiliyə qarşı səbr etməkdən dərəcə baxımından daha aşağıdır. İbn Qayyim rahimehullah buyurur. İbn Teymiyyənin belə dediyini eşitdim. Kana sabr Yusuf an mutawa'ati imrati al-aziz ala sha'niha akmal min sabri ala ilqa'i ikhwati lahu fi al-jubb wa bay'ihi wa tafriqihim baynahu wa bayna abihi. Ve Yusuf aleyhisselamın əzizin, yəni vəzirin yoldaşı onu tovladığı zaman səbr etməsi, qardaşları onu quyuya atarkən, onu satarkən, özü ilə atasının arasını ayırarkən etdiyi səbirdən daha əfzəldir. Yəni, qadının tovlamasına səbr etməsi daha əfzəldir. Fəinnə həzi umurun cərat aləy bi qeyri ixtiyari. Çünki onun quyuya atılması, satılması və onun atasından ayrılması, necə ki, ayırdılar. Yəni, bu onun seçimi olmadan baş verən işlərdir. Leysə lil abdi fi hilə qeyrə sabr. Yəni, bu işlərdə bəndənin, insanın səbirdən başqa bir çarəsi yoxdur. Və əmmə sabruhu anil ma'siyyə, fə sabru ixtiyar və rida və muharabətin nəfs. O ki, qaldı insanın günaha qarşı səbr etməsi. Bu, insanın ixtiyarı ilə, öz seçimi ilə, razılığı ilə səbr etməsidir və nəfsə qarşı vuruşmasıdır. Və ləsiyyəmə mə'lə əsbəb illəti təqvə mə'hə dəva'il müvafəqə. Və xüsusən də ona müvafiq olmağı vadar edən səbəblər güclü olduğu zaman. Çünki Yusuf aleyhisselam birinci cavan idi. Çünki cavanda istəklər daha güclü olur. İkinci subay idi. Yəni, onun şəhvətini qaytaracaq başqa bir şey yox idi. Və həmçinin o, qürbətdə idi. Və qərib insan, sözsüz ki, yoldaşları içərisində olanda, tanışlar, ailəsi içərisində olanda utanır, həya edir. Nəinki, qürbətdə olanda. Və həmçinin o, kölə idi. Və həmçinin kölə azad insana nisbətdə onda olan o çəkindirmə, o hisslər və yaxud da iman daha aşağı olur. Və həmçinin səbəblərdən qadın gözəl idi və üstəlik vəzifə sahibi idi və öz ağası idi və həmçinin bunların üzərində nəzarətçi yox idi və çağıran elə qadın özü idi. Vəl-Haris alə dəlik əşəddəl hirs və bundan ötürü çox şiddətli şəkildə də həris idi. Və bununla yanaşı hələ hədələmişdi. Əgər qabul etməsə, zindana atılacaq və zəlil ediləcəkdir. Yəni, bu kimi istəklərə, səbəblərə baxmayaraq, Yusuf aleyhisselam yəni, öz seçimi ilə səbr etdi və Allah qatında olanı üstün tutdu. Yəni, bu səbirlə onun quyuya atıldığı zaman etdiyi səbir, yəni müqayisə olunmazdır. Çünki o quyuya atıldığı zaman, yəni onun əlində heç nə yox idi. Artıq bunu məcbur idi. Və səbr alə ədəyi taat əkməl minə səbr alə ictinəbil muharramat və afdal. Deməli, insanın itaətlərə səbr etməsi, haramlara qarşı səbr etməkdən daha kamil, daha əfzəldir. Fəinnə maslahatə fi'li ta'a habbu ilə şəri min maslahat tərkil ma'asiyyə. Çünki itaəti yerinə yetirərkən üzə çıxan, ortaya çıxan məsləhət günahı tərk edərkən, qadağanı, asili tərk edərkən ortaya çıxan məsləhətdən daha üstündür. Və məfsədətü adəmin ta'a abğad iləyi və akrah.
min mefsedet vücudul ma'siye. Ve hemçinin itaat etmemeyin, itaatsizliğin üzerinde yaranan fesat, mefsede daha çok yani nifret olunur. Yani günahın ortaya çıkmasından yaranan mefsededen daha yani pistir, daha mekruh, hoşa gelmezdir. Ve bundan sonra sabrın hükmü. Allah Teala bize sabrı emretmiştir. Ali İmran suresi 200. ayet Allah Teala buyuruyor: "Ya eyyühellezine amenu sabiru ve sabiru ve rabitu vettekullaha leallekum tuflihun." Ey iman getirenler, siz sabredin, dözün, ribat edin, yani keşikdə durun. Allah'tan qorxun ki nicat tapasınız. Bəqərə 45-də buyurur: "Vestaeinu bis-sabri ve's-sala." Səbir və namazla Allah'tan yardım istəyin. Ve həmçinin Allah Teala onu əksindən də çəkindirmişdir. Əhqaf surəsi 35-ci ayədə Allah Teala buyurur: "Fasbir kəmə sabara ulul azmi minər rusuli və lə təstəcil lehum." Qətiyyət sahibi olan rasulların səbr etdiyi kimi sən də səbr et və onlara qarşı tələsmə. Ve həmçinin Allah Teala buyurur Əl-i İmran 139-da: "Və lə təhinu və lə təhzənu." Yəni siz zəifləməyin və kədərlənməyin. "Və sabru tadur alil əhkam təklifil xamsə." Yəni səbrin üzərində, yəni bu şəri əhkamlar deyilir. 5 dənə əhkam: vacib, haram, müstəhəb, məkruh, mübah. Yəni bunların hamısı səbr mövzusunda vardır. Yəni bəzən səbir vacib olur, bəzən haram olur, bəzən müstəhəb olur və bəzən məhkur və bəzən mübah olur. "Mimə yədullu alə ənə sabra qad ləyəkun ləzimən." Və həmçinin burada Nəhl surəsi 126-cı ayə dəlat edir ki, səbir yəni həmişə vacib deyildir. Nəhl surəsi 126-da: "Və inə aqabtum fəaqibu mithli mə uqibtum bih və ləin sabartum ləhvə xeyru ləsabirin." Yəni siz cəza verdiyiniz zaman sizə olunan əzabın cəzanın mislini qaytarın. Əgər səbr etsəniz, bu səbr edənlər üçün daha xeyirlidir. Deməli bu ayə onu bildirir ki, məzlum insan zülm edən insandan zülmün miqdarında qisas ala bilir. Lakin intiqamı tərk etməsi və həmçinin səbirli olması intiqamdan daha xeyirlidir. Və bu da dəlat edir ki, ənnə minə sabri mə yəkunu müstəhəbbə, yəni səbirdən eləsi vardır ki, bəzən müstəhəb olur. Əgər vacib olsaydı, Allah Teala hər bir halda onu səbri vacib edərdi. Ona görə İbn-i Qayyim rəhməhullah buyurur ki, vacib işlər üzərində səbirli olmaq da vacibdir. İnsanın vacibə qarşı səbirli olması bu haramdır. Namaz vacibdir. Yəni nə qədər vacib əməllər var. Yəni ona qarşı səbirli olmaq nə deməkdir? Yəni mən səbr edirəm, yəni namaz qılmıram, səbr edirəm. Bu haramdır. "Vəssabru anil harami vacibun." Amma harama qarşı səbr etmək bu vacibdir. Yəni harama tərəf getməmək, səbirli olması, nəfsin boğması bu vacibdir. Amma səbir haram üzərində səbirli olmaq haramdır. Haramın üzərində sən biri siqaret çəkir, mən deyək, siqaret çəkməkdə səbirliyəm. Davamlı şəkildə siqaret çəkirəm, bu haramdır. Bunun siqaret üzərində səbir etməsi haramdır. "Və sabr aləl müstəhəb müstəhəbun." Və həmçinin müstəhəb əməl üzərində səbir etmək müstəhəbdir. Və ona qarşı səbir etmək məkruhdur. Məsələn, müstəhəb əməllərdir, mən səbir edirəm, məsələn, müstəhəb əmələ etmirəm. Bu məkruh. Yəni, bunun buradakı səbiri məkruhdur, bəyənilmir. "Və sabr anil məkruhi müstəhəbun." Məkruh əməllərə qarşı səbir etmək isə müstəhəbdir. Və məkruhun üzərində səbir etmək isə məkruhdur. Mübah üzərində, mübaha qarşı səbir etməsi isə mübahdır. Deməli, şəri əhkamlar deyilir buna. Yəni, şəri əhkamların beşi də səbirdə ola bilir. Bəzən vacib, bəzən haram, bəzən müstəhəb, məkruh və həmçində mübah olur. Bundan sonra səbrin növləri yerinə görə. Deməli, səbir iki növdür. Bədənlə olan səbir və bir də nəfsi səbir, nəfslə olan səbirdir. Və hər ikisi də iki qismə bölünür. Bədənlə olan səbir də iki qismə bölünür, nəfsi səbir də iki qismə bölünür. İxtiyari bir də iddirari deyilir.
Yani insanın öz seçimiyle etdiyi var, bir de seçimi olmadan edilen səbirdir. Deməli, ümumiyyətlə iki, o da ikiye bölünəndə, yəni ikiye, hər əsindən iki qısım çıxanda o dört. Dört qısım. Bədəni ixtiyar. Birincisi, insanın bədəni ilə etdiyi, amma öz seçimi ilə etdiyi səbir hansıdır? İnsanın ağır işləri, çətin işləri görməsi. İkinci, bədəni ittirari. Kəssabr alə ələmi dabr. Darb, məsələn, bədənlə olur, amma yəni, ixtiyar, öz seçimi ilə deyil. Vurulan zaman, döyülən zaman zərbənin ağrısına səbir etmək. Çünki döyülür, başqa çarəsi yoxdur. Deməli, məcburi, bədənlə olunan ama məcburi səbirdir. Üçüncü, nəfslə olan da ixtiyaridir. Kəsabrin nəfsi an istimal musiqi, məsələn. Sən insan nəfsini boğur, musiqi dinləmir. Bu nəfsidir, amma nədir? Öz seçimi iləndir. Bir də var nəfsidir, amma öz seçimi ilə deyil, məcburi. Kəsabrin nəfsi an faqdil məhbub əlləzi hilə beynəhə və beynəhu. Yəni, insanın yəni yaxınlarından, sevdiklərindən bir kimsəni itirdiyi zaman, dünyasını dəyişdiyi zaman ona səbr etməsi. وَالْبَهَائِمُ تُشَارِكُ الْاِنْسَانَ فِي النَّوْعَيْنِ الْاِطْطِرَارِيَيْنِ Və burada mühüm məsələ var. Deməli, malqara, heyvanlar insana şərikdir iki növdə. Yəni, məcburi olan, həm nəfslə məcburi olan, həmçinin də bədənlə məcburi olan səbrin növündə heyvan insanlara şərikdir. Bu işdə müştərəkdirlər. وَلَكِنَّ سَبْرَ الْاِخْتِيَارِ هُوَ الَّذِي يُمَيِّزُ الْاِنْسَانَ عَلِمْ بَه۪يمَ Deməli, insanı malqaradan, heyvandan seçən nədir səbir mövzusunda? İxtiyarı. Həm bədən tərəfdən ixtiyarı səbir etməsi, həm də nəfs tərəfdən ixtiyarı səbir etməsidir. Ondan sonra səbrin vaxtı. Ənəs ibn Məlik radiyallahu anhu gələn rəvayətdə deyir ki, Marran Nəbi sallallahu aleyhi və səlləm bi imraatin təbki ində qabr. Peyğəmbər sallallahu aleyhi və səlləm qəbrin yanında, üzərində ağlayan bir qadının yanından keçir. Və ona deyir ki, ittəqilləhə və sbiri, təqvalı ol, Allahdan qorx, səbir et. Və qadın isə deyir ki, iləykə anni, məndən uzaq ol. Fə innəkə ləm tusab bi musibəti, çünki mənim başıma gələn sənin başına gəlməyib. Peyğəmbər s.ə.v. tanımır və Peyğəmbər s.ə.v. onunla mücadilə, mübahisə etmək istəmir bu halında və bu da dəvətçi üçün doğru mövqedir. Yəni, bu, böyük bir faydadır. Yəni, belə bir halda sözü deyirsən, qabul etmədirsə artıq mübahisə edilməz. Sonra da ona deyilir ki, o Peyğəmbər idi, sallallahu aleyhi ve sellem. Və Peyğəmbər sallallahu aleyhi ve sellem qapısına gəlir və qapısında qapıçılar, keşikçilər yox idi. Bu, əlavə faydadır. Keşikçilər yox idi və deyir ki, səni tanımadım. Qadın Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəni, o vaxt səni tanımadım. Və onda Peyğəmbər s.ə.v. buyurur ki, İnnəmə sabru əndə sadmətil ulə. Yəni, əsil səbir müsibətin ilk anında olandır. Əsil səbir, həqiqi səbir müsibətin ilk anında olandır. Yəni, sonra bir-iki gün keçəndən sonra olunan səbir o heyvani səbirdir. Necə ki, o iddirar idi. Yəni, artıq başqa çarəsi yoxdur, heyvani səbir sayılır. Qurtubi Rahimullah deyir ki, İnnəmə sabru əşşəqqu alə nəfsi ləzi yağzumu səvabu aleyhi innəmə hu ində hücumul musibəti və hərarətihə. Nəfsə ağır gələn səbir, hansı ki onun savabı daha böyük olur, müsibət insana hücum etdiyi zaman və onun hərarəti olduğu zaman insanı səbir etməsidir. فَإِنَّهُ يَدُلُّ عَلَى قُوَّةِ الْقَلْبِ وَتَثَبُّتِ فِي مَقَامِ السَّبْرِ Yəni, belə bir anda insanın səbir etməsi, o qəlb sahibinin qəlbinin qüvvətli olmasına, səbir məqamında sabit olmasına dəlalət edir. وَإِمَّا اِذَا بَرُدَتْ حَرَارَةُ الْمُصِيبَ فَكُلُّ أَحَدٍ يَصْبِرُ اِذَّاكَ O ki, qaldı, müsibətin hərarəti soyuduqdan sonra, getdikdən sonra, onda hər bir insan səbir edər. Və buna görə deyilmişdir. Yəcib alə kulli aqilin ən yəltəzimə indəl musibəti mə lə buddə lil əhməqi minhu bədə thələz. Deyə, hər bir ağıllı insana vacibdir ki, və hər bir ağıllı insan müsibət anında
ahmak insanın 3 günden sonra ehdine riayet etmesi vacibdir. Aydınlar cümle. Ve ağıllı insan ne səbr eləməlidir? Müsibətin ilk anında səbrə riayet etməlidir. Hansı ki ona axmaq 3 gündən sonra riayet eləyəcək. Deyə axmağın 3 gündən sonra edəcəyinə ağıllı insan nə vaxt etməli, riayet eləməlidir? İlk anda. Səbrin mahiyyəti, həqiqəti itaətdə səbir. Əs-sabru alə ta'ati ilə azam ənva'i sabri və əşəddi alə nüfus. İbadətdə itaətdə səbir etmək səbrin növləri içərisində ən əzəmətli və nəfsə ən ağır gələndir. Və Allah Teala onun kitabında bir neçə yerdə əmr etmişdir. Fəəbuduhu və stabir li ibadəti. Allaha ibadət et və ibadətdə səbirli ol. Və ümumiyyətlə, ərəb dilində bir qayda vardır ki, əgər sözün içərisində hərflər daha çox olarsa, mənanı daha gücləndirir. Məsələn, ərəb dilində isbir də səbir et deməkdir. İstabir də səbir et deməkdir. Amma istabir daha güclü məna verir. Yəni, daha güclü səbir et. Məsələn, var ki, imsik, tut, və stəmsik, yenə tut deməkdir, amma möhkəm tut deməkdir. Və həmçinin Taha surəsində Allah Teala buyurur, وَأْمُرْ أَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا وَاسْتَبِرْ عَلَيْهَا. Sən ailənə namazı əmr et və bunun üzərində səbirli ol. Namazı əmr et və bunun üzərində səbirli ol. Nəyin üzərində? Həm ailənə namazı əmr etmək və həmçinin özün də namazın üzərində səbirli ol. İtaətdə səbrin mahiyyəti 3 halda olur. Birincisi, ibadətdən, itaətdən əvvəl. İkincisi, ibadət əsnasında və üçüncüsü, ibadətdən, itaətdən sonra. Deməli, ibadətdə səbir deyildiyi zaman onun həqiqəti nə deməkdir, o mahiyyəti, nədən ibarətdir? Deməli, ondan əvvəl, ortada və sonra olur. İtaətdən əvvəl nə deməkdir səbir? İnsan niyyətini düzəltməyə səbir etməli və riyanın qarışıqlarını qovmaqda səbir etməli. Hansı ki, niyyəti körləyəcək, riya ilə bağlı nəsə gəldiyi zaman onu qovmaqda səbir etməli. Bu, ibadətdən, itaətdən əvvəl. Və sonra itaət əsnasında və dəl ki, biz sabri alə ədəmil qafləti anilləh. İbadətə artıq başlamışsan, namazdır, digər ibadətdir və orada nəyə səbr etməlisən? Allahdan qafil qalmamağın üçün səbr etməlisən və onu əda edərkən tənbəl olmamağın üçün və oradakı vacibləri və rükunları yerinə yetirməkdə səbr etməlisən. Və bir də itaəti qurtardıqdan sonra səbr etməkdir. Və itaəti qurtardıqdan sonra səbr etmək, yəni onu yaymamaqla, etdiyin ibadəti danışmamaq, yaymamaq və həmçinin qürrələnməmək, yəni ücbun olmaması və minnət qoymamaqla olur. Çox və görsən, insan ibadət etdikdən sonra və yaxud da hər hansı bir yaxşı əməldir, sədəqədir, ya onu yayır və yaxud da başına qaxır və bunlar da insanın əməlini batil edir. Çünki Allah Teala buyurur, Bəqərə surəsi 264-cü ayədə, Lə tubtilu sadaqatikum bilmənni vəl-əvə. Siz verdiyiniz sədəqələri minnət qoymaqla, yəni başa qalxmaqla və əziyyət verməklə batil etməyin. Yəni, baxmayaraq ki, insan o sədəqəni verdiyi zaman, o yaxşılığı etdiyi zaman Allah üçün edib. Yəni, qəlbində başqa niyyətlər olmayıb. Yəni, sırf xalis Allah üçün olub, amma sonradan onu qorumaması və onu danışması və yaxud da başına qalxması artıq o sədəqənin də batil olmasına gətirib çıxardır. Deməli, itaətdə səbrin mahiyyəti neçə halda olur? 3 hal. Birincisi, itaətdən əvvəl necə olur? Niyyəti düzəltmək və yəni o qarışıqları, niyyətə qarışan şeyləri qovmaqla. İkinci, əsnasında, ibadət əsnasında necə olur? Yəni, Allahdan qafil olmamaqla və gözəl şəkildə əda etmək və rükunlar, vaciblər riayət etməklə olur. Və ondan sonra isə yaymamaqla və ücb yaranmamaqla, ücb yəni insan özünə razı qalması, yəni mən elədim və bir də ki, minnət qoymamaqla. Və bundan sonra gəlir haramlara, asiliyə qarşı səbir. Asiliyə qarşı səbir də eyni ilə 3 yerdə olur. Günahdan əvvəl,
Və həmçinin günahdan əvvəl, yəni günahı tərk etməzdən əvvəl və tərk edərkən və artıq tərk etdikdən sonra, yəni o vəsvəsələrin aradan qalxdıqdan sonra. Deməli, səbir vacibdir harama qarşı, onu tərk etməzdən əvvəl niyyəti canlandırmaqla, niyyəti düzgün şəkildə tutmaqla. Deməli, nə üçün tərk edirsən? Cəmaat ayıb eləməsin deyə, yoxsa Allahın xoşlamadığı bir iş olduğuna görə? Yəni, yenə burada niyyət məsələsidir. Və həmçinin tərk edərkən, yenə səbirli olmaq və ona tərəf getməməklə əsnasında da və ondan sonra isə artıq vəsvəsələr qurtardı. Qurtardıqdan sonra yenə qürrələnməməklə onu tərk etdiyinə görə, yəni onu özündən görməməklə, yəni elə hiss eləməlisən ki, Allahın yardımı sayəsində mən tərk elədim. Yəni mənim öz hünərimlə olmadı. Əgər mən öz hünərimlə olsaydı, mən bunu tərk edə bilməzdim. Yəni bunu insan düşünməlidir. Və sonra gəlir müsibətlərdə səbir. Mücahid rahimehullah buyurur ki, "Əs-sabrul cəmil əlləzi ilə cəza fihi." Yəni gözəl səbir hansıdır? Gözəl səbir o səbirdir ki, orada insanın özündən çıxması, artıq hərəkətlər, vahşivən qoparma, belə bir şeylər olmayan səbirə gözəl səbirdir. Necə ki, Yusuf surasında gəlir ki, keçir ki, Yaqub əleyhissalam, "Fəsabrun cəmil." Yəni mən gözəl səbir edəcəyəm. Gözəl səbir nədir? Yəni artıq hərəkət olmayacaqdır. "Fəlləzi yunafis sabr huwa mithlu ma yahduthu minən nəihat və ğeyrihinnə." Və o ki, qaldı səbirə zid olan şeylər, bu vahşivən qopararaq qışqıran qadınlardır və yaxud da digərlərindən ortaya çıxan hərəkətlərdir. Sinə cırmaqdır, üz vurmaqdır və yaxud qışqırmaqdır, cahiliyyət dövrünə şeyləri danışmaqdır. Bunlar sözsüz səbrə ziddir. "Və əmmən yuxbirəl insanu əd-dabib bi illəti liyudəviyəhu fələ bəsə bidəlik." O ki, qaldı insan, yəni öz xəstəliyini həkimə xəbər verməsi, müalicə almaq üçün bunda problem yoxdur. Və həmçinin xəstənin inildəməsi, xəstəliyin şiddətindən inildəmək və bununla əgər rahatlıq əldə edirsə, yəni bu da caizdir, icazəlidir. Və o ki, qaldı Süfyan Səv rəhmə olan sözü, "Sələtun minə sabri, üç şey səbirdəndir. Əllə tuhəddisə bi vəcəik, yəni özündə hiss etdiyin ağrıları danışmamağın, müsibətini danışmamağın və nəfsini təmizə çıxarmamağın." Yəni onda bunu necə başa düşək? Yəni burada keçir ki, danışmaq caizdirsə, yəni xəbər vermək baxımından, onda bu söz onun sözündən nəzərdə tutulan, yəni sən öz ağrılarını, müsibətini qəzəblənmək baxımından, yəni razı olmadığını bildirərək olmamalıdır. "İmmə izə həddəthə bihə və aradda min varaydə qaradan salihən." Danışdığın zaman bunun arxasından sən, yəni salih, yaxşı bir məqsəd güdürsən, "Kən təsələn nəsən səbil iləc maradıq." Məsələn, danışırsan insanlardan bu xəstənin müalicəsini axtarırsan və yaxud da bu dalandan necə çıxmaq yolunu axtarırsan, "Fə innə hədə leysə min bəbi təsəxxud." Yəni belə olarsa bu da, yəni qəzəblənmək etiraz baxımından deyildir. Və insanı səbredən halından çıxartmır. Yəni, insan əgər belə danışmışdırsa, deyə bilmər ki, o səbredən deyil. "Və leysə kullu mən yəddəi sabr yakunu sabira." Deməli, hər səbri iddia edən səbr etmiş sayılmır. Niyə? Çünki çox insanlar vardır ki, onlar zahirən müsibətə səbr edirlər, amma onların nəfslərinin daxilində isə etiraz var. Nəfslərin daxilində nəfs baxımından özlərindən çıxırlar. Allah qorusun. İnşallah bunda kifayətlənir. Ardı var inşallah. Allah təşfa nəsib olsun. Əmin olun. Əlihi və səhv.